Salam, hər vaxtınız xeyir. Azərbaycan televiziyasının efirindən Asılı və Xəbərin saat 16 olan buraxılışını təqdim edirik. Studiyada Cavid Sadıqovdur. Əvvəlcə anonslar. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Şuşada Xarı Bülbül Festivalının açılışında iştirak etdilər. Prezident İlham Əliyev Şuşada İSESKO-nun baş direktoru Salim bin Məhəmməd Əli Maliki qəbul etdi. Azərbaycan və Ermənistan arasında Almatıda keçirilən iki günlük danışıqlar başa çatdı. Xarici İşlər nazirləri açıq qalan məsələlər üzrə müzakirələri davam etdirməyə razılaşdılar. Ermənistanda etirazlar yenidən alovlandı. İrəvanda keşişin çağırışı ilə kütləvi itaətsizlik aksiyasına başlanıldı. İndi isə ətraflı. Bugün Şuşanın Cıdır düzündə Xarı Bülbül 7-ci Beynəlxalq Musiqi Festivalının və Şuşa İslam Dünyasının Mədəniyyət Paytaxtı 2024 ilinin açılış mərasimi olub. Mərasimdə Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva iştirak ediblər. Prezidenti Cənab İlham Əliyev. Hörmətli İSESKO-nun baş direktoru Cənab Əli Malik, hörmətli qonaqlar, əziz dostlar. Bildiyiniz kimi Şuşa şəhəri İslam dünyasının mədəniyyət paytaxtı elan olunmuşdur. Bu qərara görə İSESKO-ya onun rəhbərliyinə İSESKO-ya üz ölkələrə, qardaş ölkələrə öz təşəkkürümü bildirmək istəyirəm. Şuşa bu şərəfli ada layiq görülüb və biz bunu İslam dünyasının Azərbaycana növbəti dəstəyin, hörmətin əlaməti kimi qəbul edirik. Birinci dəfə deyil ki, Azərbaycan şəhəri bu şərəfli ada layiq görülür. 2009-cu ildə Bakı, 2018-ci ildə isə Naxçıvan şəhəri də İslam dünyasının mədəniyyət paytaxtı elan edilmişdir. Bu dəfə isə Şuşa Azərbaycanın mədəniyyət paytaxtı bu şərəfli adı daşıyacaq. Biz İslam həmrəyliyi istiqamətində ardıcıl fəaliyyət göstəririk. Azərbaycan İslam dünyasının birləşməsi üçün İslam həmrəyliyinin gücləndirilməsi üçün böyük səylər göstərir. Ölkəmizdə bir çox beynəlxalq tədbirlər, musiqi festivalları, mədəni tədbirlər keçirilir. Və təbii ki, Şuşa şəhərinin İslam dünyasının mədəniyyət paytaxtı olması bizə əlavə imkan verəcək ki, öz mədəniyyətimizi həm müsəlman ölkələrinin ictimaiyyətinə, həm də ki, dünya ictimaiyyətinə çatdıraq. Şuşa bir çox dahi Azərbaycan mədəniyyət xadimlərinin vətənidir. Şuşada doğulmuş, burada boya başa çatmış bizim görkəmli və dahi mədəniyyət xadimləri bizim qürur mənbəyimizdir. Şuşa tarixən mədəniyyət ocağı kimi tanınırdı, nəinki Azərbaycanda, Kütöylükdə, Qafqaz bölgəsində və daha böyük coğrafiyada Şuşanın mədəniyyəti,
mədəniyyət xadimlərinin fəaliyyəti hər zaman böyük diqqət cəlb edirdi. 28 il isə biz Şuşasız yaşayırdıq. Həm Şuşalılar, həm bütün Azərbaycan xalqı bu illəri mənəvi əzab illəri kimi öz yaddaşlarında saxlayırlar və saxlayacaqlar. Dünən Şuşa şəhərinin dirçəldilməsi istiqamətində növbəti addım atılmışdır. İlk sakinlər uzun fasilədən sonra öz doğma şəhərinə qayıdıb burada məskunlaşmışlar. Şuşanın tarixi simasının bərpası istiqamətində fəal işlər gedir. Şuşa sözün əsl mənasında dirçəlir. Şuşanın bir çox tarixi və dini abidələri işğal dövründə işğalçılar tərəfindən tamamilə dağıdılmışdır. Hazırda 4 məscid yenidən quruldu. Digər məscidlərdə təmir bərpa işləri aparılır. Bu işğala baxmayaraq Şuşa öz ruhunu, Azərbaycan ruhunu qoruyub saxlaya bildi. Və biz Şuşa azad olunandan sonra Şuşaya qayıtdıqda bir daha hər birimiz bunu görmüşük və dəfələrlə görürük. Şuşaya gələn hər bir insan əyani şəkildə görür ki, burada Azərbaycan ruhu var. Şuşa işğal, əsarət dövründə əyilmədi. Və biz Azərbaycan xalqının nümayəndələri Şuşaya qayıtmalıydıq. Qan tökərək, şəhidlər verərək, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şuşanın azad edilməsi, şəhər döyüşləri nəticəsində azad edilməsi tariximizin parlaq səhifəsidir. Və qeyd etdiyim kimi, Şuşa mədəniyyət ocağı tanınsa da, hazırda eyni zamanda qəhrəmanlıq rəmzidir, zəfər rəmzidir və eyni zamanda sülhün rəmzidir. Çünki məhz Şuşanın azad olunmasından sonra işğalçılar tam anladılar ki, müqavimət göstərmək bunlara heç nə verməyəcək və beləliklə bugün Şuşanı tam haqlı olaraq sülhün rəmzi kimi biz qiymətləndirə bilərik. Mən xarici qonaqları səmimiyyətlə salamlayıram. Bugünkü Xarbülbül, bu ilki Xarbülbül festivalı bu hadisəyə həsr edilib Şuşanın İslam dünyasının mədəniyyət paytaxtı elan olunmasına həsr edilib. Bir çox müsəlman ölkələrinin kollektivləri bugün bizim üçün müqəddəs olan Cıdır düzündə öz məharətini ifadə edəcəklər. Bu bir birlik bayramı olacaq, bu həmrəylik bayramı olacaq. Eyni zamanda Azərbaycan xalqının əyilməz ruhunu nümayiş etdirən bu məkan hər birimiz üçün doğma və əzizdir. Həm işğal dövründə, işğala qədər, işğala son qoyulduqda bu sıldırım qayalara bizim qəhrəman əsker zabitlərimiz dırmaşaraq yüngül silahlarla şəhəri düşməndən azad etmişlər. Və əminəm ki, bundan sonra Azərbaycan torpaqlarında daim sülh olacaq. Arzum budur. Əminəm ki, bütün Azərbaycan xalqının arzusu budur. Və qoy, heç vaxt bu səma altında top səsləri bir daha eşidilməsin. Qoy, bundan sonra burada ancaq musiqi sədaları səslənsin. Sağ olun. Söz verilir İSESCO-nun baş direktoru Cənab Salim bin Muhammed Əl-Malikə. Bismillah.
Rəhimli və mərhəmətli Allahın adı ilə, aləmlərin Rəbbi olan Allaha həmd olsun. Məhəmməd Peyğəmbərə salam və dua olsun. Azərbaycan Respublikasının Prezidenti, hörmətli cənab İlham Əliyev, birinci vitse prezident Mehriban xanım Əliyeva, hörmətli iştirakçılar, hörmətli nazirlər, səfirlər, hörmətli qonaqlar, Allahın salamı və rəhməti və bərəkəti sizə olsun. O, sanki əzəmətli dağlarının zirvələrinə yüksəlib ki, yeni nailiyyətini fəxrlə bildirsin. 2021-ci il idi, onda Azərbaycanın paytaxtı oldu. 2023-cü ildə isə o, Türk dünyasının mədəniyyət paytaxtı seçildi. Amma 2024-cü ilin bu günündə o, İslam dünyasının mədəniyyət paytaxtı kimi özünə məxsusluq bayrağını və dühasını daşıyır. Hər dəfə əhatə genişlənir, coğrafiya böyüyür, 3 il mədəniyyət paytaxtı adına layiq olan az sayda belə şəhər var. Bu, dərin bir işarədir. Bu, nailiyyətə, imkanlara və ehtirama işarədir. Bu, Şuşa şəhəridir. Paklıq, saflıq və xoş abi-hava şəhəri. Şəhərin adı da elə buradan gəlir. Bizlərdən kimsə dünyada adı saflığa və təmizliyə uyğun gələn başqa şəhər tanıyırmı? Buranın havası təmiz, insanların hissləri pakdır. Buna görə də təəccüblü deyil ki, Şuşa bütünlüklə Qafqazda musiqinin paytaxtıdır, təsviri sənətin məkanıdır, gözəl Azərbaycan xalçasının vətənidir, musiqi, fikir və şairlər yurdudur. Görəsən, bütün bunlar paklığın və saflığın hədiyyəsidirmi? 1751-ci ildə banisi Pənahəli xan tərəfindən ümidlərlə salınıb. Dünya şəhərlərini qoynuna alaraq öz mədəniyyəti ilə onları tanış edib, öz ticarət əlaqələrini möhkəmləndirib, onun tacirlərinin əks-sədası bütün dünyadan gəlib. Oralara onlar təkcə xalça, qumaş parçalar və mərmər deyil, həm də şeir, poeziya, fəlsəfə, gözəl tablolar göndəriblər. Eləcə də göndərilənlər içərisində musiqi alətləri də var idi. Ustalar onları sevgi ilə hazırlayıb, yaradıcılıq və unikallıq nümunələri kimi şəhərlərə paylayıblar. Şuşa daim yüksəklikdə, ucalıqdadır. Onun mütəfəkkirləri, yaradıcı insanları, onun Qafqaz müsəlman kimliyini öz qələmlərində və mürəkkəb qablarında daşımışlar. Onunla Azərbaycan insanının şəxsiyyətinin mədəniyyət hüdudlarını qoruyub saxlamışlar. Buna görə də şəhərin bayrağı daim uca olmuşdur. Qəddar düşmənlər onun şirinliyini ələ keçirmək üçün hər zaman pusquda durmuşlar. Lakin şəhər çox keçməmiş öz əziz vətəninin qoynuna qayıtmışdır. Qəlblərdə əbədi qalmışdır. Onun zənginliyinə aşiq olmuş mütəfəkkirləri, şairləri, sənətkarları yaddaşlarda əbədi həkk olmuşdur. Biz bunlardan şairə Xurşidbanu Natəvan, Molla Pənah Vaqifi, Müğənni Cabbar Qaryadı oğlunu, şair Qasım bəy Zakiri, ifaçı Mirzə Sadığı, yazıçı Nəcəf bəy Vəzirovu, bəstəkar Üzeyir Hacıbəyovu, dramaturq Əbdürrəhim bəy Haqverdiyevi,
bəstəkar Fikrət Əmirovu, mütəfəkkir Əhməd Ağaoğlunu və başqalarını aid edə bilərik. Böyük müğənni Bülbülün evində dünən olanda evin divarları, mebelləri, ağaclarının kölgələri dil açıb bizə deyirdi ki, bu ev Şuşada keçmişlə indinin əlaqəsini göstərir. Övladların ata-babalarının irsi ilə əlaqəsini sübut edir. Enməyən bir bayrağa işarə edir. Birinci vitse prezident, birinci xanım, İSESKO-nun xoş məramlı səfiri Mehriban xanım Əliyevanın rəhbərliyi ilə Heydər Əliyev fondunun qarşıya qoyduğu nəcib hədəflərdəndir. Belə ki, o, Qarabağın başqa yerlərində olduğu kimi Şuşa şəhərinin abadlaşdırılması, yenilənməsi yükünü də öz üzərinə götürüb. Biz bu işlərin hər yerdə intişar tapdığının şahidiyik. Bu nümunəvi fond qısa vaxt ərzində əldə etdiyi nailiyyətlərə görə təbrikə layiqdir. Biz burada yeni yollar, yaraşıqlı binalar və gözəl hotellər və yenilənən muzeyləri görürük. Xalçaları görürük və məscidləri görürük. Bütün bunlar məsuliyyətin dərk edilməsinə, çağırışa hazır olmağa dəlalət edir. Bu, hər tərəfli inkişaf çağırışıdır. Bunu Prezident İlham Əliyev zəkası ilə, böyük həvəslə həyata keçirir və bu da təəccüblü deyil. Çünki məhz o, torpaqların azadlığı bayrağını qaldırmışdır. Məhz o, əbədi qayıdış anını xalqına bildirmişdir. Məhz o, öz ayıq sayıqlığı ilə şəhərin azadlığını planlaşdırmışdır. Bu isə başqa hekayədir. Şuşa 30 il ərzində vətənin gözündən uzaq qalsa da, Azərbaycan xalqının övladlarının qəlblərində qorunub saxlanılırdı. Şuşa öz övladlarının sevgisini və fədakarlığının miqyasını ölçürdü. Şuşa övladlarının ona qayıtmaq üçün çəkdikləri həsrətinin səmimiliyinə əmin idi. Xalq dürüstlük, etibarlılıq seçsində uğurla keçərək Qafqaz şəhərlərinin incisini Azərbaycanın tacına qaytardı. Özü də müzəffər şəkildə qaytardı. Şuşanın əzəmətini bilənlərdə iftixar hissləri coşdu. İSESKO təşkilatı uzaqda deyildi. Azərbaycan xalqını sevindirən onu da sevindirirdi. Cəmiyyətin sevincinə qoşuldu. Buna görə də təşkilat vədlərinə vəfa etdi. Təşkilat fəxr edir ki, Prezident İlham Əliyev onun planlarını və Azərbaycanla bağlı proqramlarını dəstəkləyir və təşkilat da öz növbəsində ona öz vəfa borcunu yerinə yetirir. Bunlar Azərbaycanın zəkalı oğullarıdır. Azərbaycanın zəkalı oğulları İSESKO-da da fəaliyyət göstərir. Orada təcrübəli ekspertlər kimi fəaliyyət göstərir. İSESKO həmçinin bura ilk missiyası göndərib. Və bu, onlar azad olmuş torpaqlara ayaq basan ilk beynəlxalq missiyadır. Bu, tarix kitablarında və vəfa dəftərində qalacaq həqiqətdir. İSESKO bu işə dünən başlamışdır. Amma təşkilat bugün və sabah da Azərbaycanla olan özünə məxsus etibarlı əlaqələrinə sadiq qalacaq. Onun yanında olacaq, onun sivilizasiyada tutduğu yolu müdafiə edəcək, sevinc və qürur anlarını onunla birlikdə qeyd edəcək. Onun oğulları və qızlarının həyata keçirdiyi quruculuq işlərini dəstəkləyəcək, paklıq ətrinin və saflıq müskünün daşıyıcısı olan Şuşalı İslam dünyası mübarək olsun. Onun sevgisini bölüşən, hər zaman onu görməyə can atan İslam dünyalı Şuşaya mübarək olsun. Cənab Prezident sizə, birinci vitse prezidentə, hökumət və parlament üzvlərinə, bütün Azərbaycan xalqına mübarəkdir deyirəm. Allah Şuşanı hifz etsin, Allah Azərbaycanı qorusun, qoy həmişə qələbə və nailiyyətimizi bayram edək. Qarabağ Azərbaycandır. Sağ olun.
Hörmətli tamaşaçılar, bununla bağlı hazırlanan daha geniş reportaja bugünkü proqramımızda baxa bilərsiniz. Prezident İlham Əliyev bugün Şuşada İSESKO-nun baş direktoru Salim bin Məhəmməd Əl-Maliki qəbul edib. Söhbət zamanı bundan əvvəl keçirilən görüşlər məmnunluqla xatırlandı. İSESKO-nun baş direktoru Şuşaya bu dəfəki səfərində burada çox böyük inkişaf proseslərinin və dəyişikliklərin şahidi olduğunu bildirdi. İşğal zamanı ermənilər tərəfindən tamamilə dağıdılmış məscidlərin yerində yeni məscidlərin inşa edilməsinin İslam dininin dəyərlərinin qorunması baxımından əhəmiyyətini vurğuladı. Görüşdə işğaldan azad edilmiş ərazilərdə böyük bərpa və yenidən qurma işlərinin getdiyi məmnunluqla qeyd olundu. İSESKO ilə Azərbaycan arasında uğurlu əməkdaşlığın həyata keçirildiyi bildirildi, əlaqələrimizin bundan sonra da genişlənəcəyinə əminlik ifadə olundu və perspektivlər barədə fikir mübadiləsi aparıldı. İSESKO-nun baş direktoru Prezident İlham Əliyevə xatirə hədiyyəsi təqdim etdi. Əməkdaşlarımız Xarı Bülbül Festivalında iştirak edən mədəniyyət və incəsənət xadimləri, eyni zamanda İSESKO-nun baş direktoru Salim bin Məhəmməd Əl-Malik ilə həmsöhbət olublar. Onların təəssüratlarını izləyək. Biz bugün Şuşadayıq. Azərbaycan Prezidenti İlham Əliyev və birinci vice-prezident Mehriban Əliyeva İslam dünyasının paytaxtında festivalın açılışını etdilər. Şuşa tarixi bir şəhərdir. Mənim ikinci vətənimdir deyə bilərəm. Biz Şuşaya qayıtmaqla həm də mədəniyyətimizə, tariximizə qayıtdıq. Təbrik edirəm Azərbaycanı, təbrik edirəm Şuşalıları. Möhtəşəm bir konsert oldu. Şuşaya layiq, zəfərimizə layiq, ölkəmizə layiq və yaxşı ki, İslam dünyasının müxtəlif tərəflərindən, müxtəlif səmtlərindən gələn artistlər öz sənətlərini göstərdilər. Onların arasında qardaş Türkiyədə vardı, Özbəkistan da vardı, Ərəb ölkələri də vardı. Böyük məmnuniyyətlə bu konserti izlədim. Arzu edirəm ki, həmişə Şuşadan musiqi səsləri, şeir səsləri səslənsin. İnanılmaz bir gün, inanılmaz. Bax, bu gözəl günəş, cıdır düzü, festival Xarı Bülbül. Bu il Xarı Bülbülün 35 ili tamam olur. Eyni zamanda mayın onu bilirsiniz ki, böyük öndərimizin 101 illiyidir. Eyni zamanda Heydər Əliyev fondunun 20 illiyidir. Bax, bir neçə belə böyük, gözəl tədbirlər üst-üstə düşüb və bugün İslam dünyasının mədəniyyət paytaxtı olaraq Şuşa bütün İslam dünyasını burada qəbul edir. Bilirsiniz, biz 89-cu ildə bu festivali başlayanda heç kəsin yuxusuna da gəlməzdi ki, ha vaxtsa belə hadisələr olacaq. Və bu festival, bax, bu gül, Xarı Bülbül bizim qələbəmizin rəmzi olacaqdır. Dünyada belə şey oluyor. Çox gözəl, çox. Çox gözəl, çox gözəl. Mən görməmişəm ondan başqa belə festival. Əla. Dünyanı gəzmişəm bu gözəlliyi, bu yaşıllığı mən heç yerdə görməmişəm. Elə bir ölkə yoxdur ki, olmayım orada. Ancaq heç bir ölkədə heç bir yerdə mən belə gözəllik görməmişəm. Allah mənim prezidentimə can sağlığı versin. Allah Mehriban xanıma can sağlığı versin. Bunlar ailəlikcə xalqın adamıdır, millətin adamıdır. Allah doğrudan da cənab prezidentimizə can sağlığı versin. Xalqımıza can sağlığı versin, şəhidlərimizi Allah rəhmət eləsin. Doğru, şəhidlərimizin hesabına biz necə deyirlər, necə prezident deyir, onların canı hesabını doğrudan da aldıq bu Şuşanı. Mən nə deyə bilərəm, konsert də gözəl keçdi. Mən doğrudan konsertdən çox məmnun qaldım, çox gözəldi və mən düşünürəm ki, yenə də gəlsəm, bundan da gözəl Şuşa olacaq, bundan da inşallah gələcəyi çox parlaqdır. Mən çox xoşbəxtəm. Saysız hesabsız insanlar bugünü görmək istəyirdi. Tanrı mənə bugünü qismət elədi. Mən çox xoşbəxtəm. Var olsun Azərbaycan. Qarabağ hər zaman Azərbaycanındır. Və əlbəttə ki, başda bizim dünya miqyasında siyasəti olan bizim cənab prezident və Mehriban xanım. Allah onları
qorusun. Belə hörmətli tamaşaçılar, ATV xəbərin saat 16 olan buraxılışını təqdim etdik. Diqqətiniz üçün təşəkkürlər. Sağ olun, salamat qalın.